Məndən salam olsun əziz dostlara. Bir gün cənazədə yol bizimkidir. Dostluqdan sabah nə var dünyada, dostluğa etibar var bizimkidir. Bir yerdə kəsmişik halal duz çörək. Yazda Qarabağa birlikdə gedək. Kavabdan bişirək süfrələr açaq. Təməli sağlığına can bizimkidir. Kəndin üstündə sərin bir bulaq, oturaq üstündə məclislər quraq. Sağ olsun dostlarım mehriban qonaq. Aşqınam, yazıram, söz bizimkidir. Bəli, dəyərli tamaşaçılarımız, axşamınız xeyirli olsun. Xoş gördük sizləri, bizə dəyər verən hörmətli tamaşaçılarımız. Bugünkü verilişimizi, bax bu gözəl şeirin müəllifi olan Məzahir Həmzə oğlu Axundova həsr etmişik. Yəni, el arasında Məzahir Daşqın kimi tanınan, unudulmaz şairimizə həsr etmişik bugünkü verilişimizi. İstərdim ki, böyük məmnuniyyətlə verilişimizdə dəyərli qonaqlarımı sizlərə təqdim edeyim. Ondan sonra mövzumuza geniş şəkildə yanılarıq. Beləliklə, dəyərli tamaşaçılarımız, Toylar Kralının qaliblərindən olan, öz səsi ilə, ifası ilə xalqımızın könlünü oxşayan Əşrəf Zəngi Basarlı. Əşrəf qardaşımızı xoş gördük, xoş gəlmişsiniz. Və təbii ki, Məzahir Daşqının elindən, obasından olan, o eli obanı təmsil edən, tərtər elini təmsil edən bizim axşama doğru ansamblının bədi rəhbəri Firdosi Məmmətlini sizlərə təqdim edirəm. Və musiqiçi ailəsində böyüyüb boya başa çatmış bizim dəyərli qardaşımız, gözəl səsə, gözəl ifaya, səhnə performansı ilə sevilib seçilən qardaşımız bizim Murad Səxavət oğlunu salamlayıram. Əşrəf müəllim, xoş gördük sizləri axşama doğru verişində. Təbii ki, birinci dəfədir bizim verişimizə dəvət almışsınız. Xoş gördük sizləri deyirəm. İstərdim ki, tamaşaçılarımızı salamlayasınız. Axşamınız xeyir olsun. Axşama doğru verilişinin izləyiciləri. Və mən burada Qacar müəllimi salamlayıram. Gözəl musiqiçilərimizi salamlayıram. Murad qardaşımızı salamlayıram. Əlbəttə, mən sizin verilişi bir ildən çoxdur ki, izləyirəm. Doğrudan da çox gözəl veriliş aparırsınız. Dəyərli sənətkarlarımızı həmişə yad edirsiniz. Ona görə mən şəxsən sizlərə təşəkkür edirəm. Və bugün də sizin verilişə gözəl bir mahnı ilə gəlmişəm. Mahnının sözləri, musiqisi gözəl sənətkar müğənni Rəşad qardaşımındır. Rəşad qardaşımı da buradan salamlayıram. Və ümid edirəm ki, verilişimiz çox gözəl keçəcək, tamaşaçılarımız bəyənəcək. Əşrəf müəllim, əlbəttə ki, biz bilirik ki, siz axşama doğru verişinə əlboş gəlməmişsiniz, gözəl-gözəl mahnılarla gəlmişsiniz. Biz də çalışacaq ki, verilişimizdə Məzahir Daşqın yaradıcılığına nəzər salaq, Məzahir Daşqının şeirlərindən tamaşaçılarımıza təqdim eləyək və onun şeirlərindən muğam kimi bizim tamaşaçılarımıza onun şeirlərini təqdim eləyək. Mən bugünkü gündə mənlə bir il, dörd aydır çiğin-çiğinə axşama doğru verişində iştirak eləyən, daha doğrusu axşama doğru verişini idarə eləyən axşama doğru ansamblının bədi rəhbəri Firdosi Məmmətlini salamlayıram və istərdim ki, Firdosi Məmmətli də tamaşaçılarımızı salamlasın. Çox sağ ol, Qəzər Məlli. Mən də sənə təşəkkür edirəm. Həqiqətən, sənin bu verilişdə rolun böyükdür, əziyyətin böyükdür. Bu layihə özü böyük bir layihədir. Mən çünki elə səndən bərabər çinçinə bu əziyyətləri çəkirik, görürük. Yəni, bu layihədə böyüklük ondadır ki, gözəllik ondadır ki, biz həqiqətən o böyük sənətkarların haqqında danışmaq hər bir aparatçıya da nəsib olmur, hər bir musiqiçiyə də nəsib olmur ki, o böyük bir sənətkar haqqında veriliş çəkə bilsin. Mən buna görə sənə təşəkkür edirəm. Və bir də ona görə sənə təşəkkür edirəm ki, mənim böyük sənətkarın, yəni Məzahir Daşqının yaradıcılığında dəvət elədin, yəni qonaqlarımla salamlaşmaq mənə şansı verdin. Mən də buradan bütün xalqımızı salamlayıram. O cümlədən
mən Tərtər xalqını salamlayıram və Tərtərin ən gözəl bir yerində Məzahir Daşqının büstün qoyduğuna görə mən oranın icra hakimiyyətinə təşəkkür edirəm və Borsunlu kəndinin bütün əhalisinə buradan salamlarımı göndərirəm ki, belə bir oğul demək olar ki, yəni bir vətənpərvər bir evlat böyüdü və mən buradan onların hamısına salam göndərirəm. Çox sağ olun, təşəkkür edirəm. Doğrudan da Firdosi müəllim, siz özünüz şahidsiniz ki, 1 il, 4 aydır. Biz demək olar ki, elə bir dahi sənətkarlardan danışırıq ki, Əşrəf müəllim, inandırım sizin mənim üçün o qədər məsuliyyətli olur. Həm şərəfli olur, həm məsuliyyətli olur. Elə bir dahi sənətkarlarımızdan danışırıq ki, çünki onlar haqqında doğrudan danışmaq mənim üçün həm çətindir, həm şərəflidir. Mən şərəf duyuram ona görə ki, bəli, biz elə dahi sənətkarlarımızdan veriliş çəkirik ki, onları bir daha xalqımızın yaddaşına həkk eləmək istəyirik ki, bizim belə dahi sənətkarlarımız olub, nə qədər ki Azərbaycan xalqı var, Məzahir Daşqın yaşayacaqdır. Nə qədər ki Azərbaycan xalqı var, Səməd Vurğun yaşayacaqdır. Nə qədər ki Azərbaycan xalqı var, bizim Nizami Gəncəvi yaşayacaqdır, Füzulimiz yaşayacaqdır. Nə qədər ki Azərbaycan xalqı var, Əlağa Vahidimiz, Seyid Əzim Şirvanimiz, Mirzə Ələkbər Sabirimiz, Cəlil Məmmədqulu Zadəmiz yaşayacaqdır. Ola bilər ki hansısa adını çəkə bilmədim. Mən tamaşaçılarımızdan dönə-dönə özür istəyirəm. Firdosi müəllim, mən sənə dərin təşəkkürümü bildirirəm və buradan bir daha Tərtər elinin salamlayıram. Tərtərin icra hakimiyyətinə mən dərin təşəkkürümü bildirirəm ki, bizim belə dahi şairimizin heykəlin Tərtərin ən gözəl yerində yəni qoydurubdur və biz başda bizim prezidentimiz olmaqla bizim icra hakimiyyətimizə dərin təşəkkürümüzü bildiririk. Və elə bu anda Firdosi müəllim, mən istərdim ki, Səlyan elindən bizim dəyərli qardaşımız Murad Səxavət oğlunu eşidək. Murad qardaşımız da tamaşaçılarımızı salamlasın. Ondan sonra keçərik gözəl ifalara. Məzahir Daşqın yaradıcılığında məni dəvət etdiyiniz üçün çox dərin təşəkkürümü bildirirəm. Təbii ki, biz də əli boş gəlməmişik, gözəl musiqilərimizlə, öz töhfələrimizlə qonaqlarımızı, tamaşaçılarımızı feziyab edəcəyik inşallah. Ancaq istərdim ki, söhbətimizin elə bu anında Əşrəf müəllimlə gözəl bir ifa təqdim edək tamaşaçılarımıza, ondan sonra yenə də söhbətimizə qayıdarıq. Seni sevmeyi
sevmeyen olsun. Qızar müəllim, mən həqiqətən də sizlərə təşəkkür edirəm ki, şərait yaratdınız. Axşama doğru verilişində mən bu gözəl mahnını sizin efirdə oxudum. Ona görə mən sizə təşəkkürümü bildirirəm. Həmişə sizin bu veriliş gözəl müğənnilərlə yaxşı olsun, uğurlu olsun. Doğrudan da izlənilir. Azərbaycanımızın bütün bölgələrində sizin veriliş sevilir. Gözəl sənətkarlar dəvət edirsiniz. Allah sizə can sağlığı versin. Əşrəf müəllim, Dünya Televiziyasının özəlliyi ondadır ki, bəli, gənc istedadları, efirə çıxmayan istedadları, gözəl gənc müğənniləri efir vasitəsilə tamaşaçılarımıza təqdim eləyir. Tamaşaçılarımız görürlər ki, bəli, bizim bölgələrimizdə, bizim Azərbaycanımızda belə desək, papaq altda gözəl sənətkarlarımız var. Dünya Televiziyasının özəlliyi ondadır ki, biz bu gözəl qardaşlarımıza, bu gözəl müğənnilərimizə, bu gözəl sənətkarlarımıza şərait yaradırıq. Efir vasitəsilə tamaşaçılarımıza öz gözəl mahnılarını təqdim edirlər. Mən sizə dərin təşəkkürümü bildirirəm. Doğrudan da xalqımız üçün, elimiz üçün çox gözəl bir bəstəydi. Sizin ifanızda da çox gözəl alındı. Mən bəyəndimsə, demək olar ki, tamaşaçılarımız da inşallah bəyənər. Mən bu gözəl anda istərdim ki, Firdosi müəllimə söz verim. O elin, obanın sənətkarı kimi artıq bu sənətdə mən belə deyərdim, öz sözün deyən bir sənətkar kimi Firdosi müəllimi istərdim ki, söz verim və Firdosi müəllimin ifasında bir gözəl ifa tamaşaçılarımıza təqdim edək, ondan sonra yenə də söhbətimizə qayıdarıq.
Firdosi müəllim, sənə dərin təşəkkürümü bildirirəm. Tərtər elindən olasan, Məzahir Daşqının verişində iştirak eləyəsən, Məzahir Daşqından az da olsa şeir deməyəsən, yəni bu bizlər üçün nöqsan olar, istərdik ki, elə sizin təqdimatınızda az da olsa, kiçicik də olsa, bir kuplətdə olsa, Məzahir Daşqından bir şeir eşidək tamaşaçılarımıza təqdim edək. Gözəl bir ifadə. İfanıza görə sizə dərin təşəkkürümü bildirirəm. Tamaşaçılarımıza təqdim etdik. Ancaq istərdik sizdən ekskluziv olaraq elə axşama doğru da bir balaca şeir səsləndirək. Çox sağ ol Qazar müəllim, təşəkkür edirəm. Mən Məzahir Daşqın deyəndə istərsəniz adam bir anlıq gözün qabağına saz gəlir, söz gəlir. Mən ona görə bu verilişdə sazda bu ifanə etdim, yarışam nə dərəcədə alındı, nə dərəcədə xalqımız qəbul edir, yenə onu xalqın öz ixtiyarına veririk. Həqiqətən də tərtərli olasan, Məzahir Daşqından nəsə deməyəsən, həqiqətən bizə üçün biraz bunu irad birer, nöqsandır. Daşqının bir kuple şehri mənim heç vaxt yadımdan çıxmır. Orada o sürgündə olarkən yazıb, Daşqınam anacan bir könlü xəstə, sənsiz yaşayıram sanki qəfəsdə, bir gün deyəcəklər qəbrim üstə, burada şair yatır, sənətkar yatır. Həqiqətən mənə elə gəlir, elə bu həqiqətdə belədir ki, şairlər heç vaxt ölmür. İllər də keçsə, əsrlər də keçsə, elə deyəcəklər burada Ulan Çağrı yatır, Daşqın yatır və yaxud Səməd Vurğun yatır, həsə hansısa bir böyük dahi insanlarımız yatır. Mən bu anda elə Əşrəf qardaşımıza burada çox sağ ol deyirəm. Dəfələrlə qardaşımızdan toyda olmuşuq, bir yerdə olmuşuq, böyük şairimiz Məzahir Daşqının şiirlərindən oxuyub. Bugün də inşallah nəsə istəyəmişik ki, xalqımız üçün Məzahir Daşqının bir şiirini xalqımız üçün burada muğamatla, ya bir mahnı ilə onu çatdıraq. Bizə alınacaq yerə də xalqımız özü qiymət verir. Firdosi müəllim, Əşrəf qardaşımızla biz çox el şənliklərində olmuşuq. Doğrudan da özünə məxsus ifası var. Həm gözəl insandır, insan kimi gözəl insandır, musiqiçi kimi gözəl musiqiçidir, oxuyan kimi də gözəl oxuyandır. Mən, tamaşaçılarımız gözəl bilir ki, yəni verilişin formatına uyğun verilişimizə qonaqları dəvət edirəm. Bəli, siz gözəl səsləndirdiniz ki, Firdosi müəllim, şairlər, sənətkarlar ölmürlər. Biz qədimi kinolara baxanda, Əşrəf müəllim, Murad qardaşım, qədimi kinolara baxırıq, Firdosi müəllim. Orada ölməzlik iksili axtarırlar, ölməzlik şərbəti, belə deyək, axtarırlar ki, onlar o şərbəti içsinlər, həyatda daimilik qalsınlar, ölməsinlər, daimi yaşasınlar. Bəli, mən İndi bu vaxtımda fikirləşib deyirəm ki, bəli, ölməzlik şərbəti elə bizim dahi sənətkarlarımızın özləridir. Necə? Yəni, bir balaca dərindən fikirləşsək, onlar aramızda yoxdurlar, ancaq hər vaxt bizlərləndirlər. Onların sənəti heç vaxt ölmür. Onların, belə desək də, cismən aramızda yoxdurlar, cismən aramızda olmasalar, ruhən həmişə bizlərləndir. Biz necə deyə bilərik ki, Səməd Vurğun yoxdur. Səməd Vurğun daimi bizlərləndir. Biz necə deyə bilərik ki, Məzahir Daşqın ölüb. Mən Məzahir Daşqın deyəndə bir anlığa gözümün qarşısına dahi bir, ölməz bir şair gəlir. O baxımdan, bəli, onların cismən aramızda olmasalar da ruhən nə qədər ki, yenə də deyirəm, nə qədər Azərbaycan xalqı var, demək, Məzahir Daşqın da var. Onlar heç vaxt ölmürlər. Bəli, ölməzlik, ölməməzlik iksili bizim dahi sənətkarlarımızdır. Mən ona görə o baxımdan, bax elə o sənətkarlarımızdan bizim Səlyan elində Səxavət müəllim, gözəl qarmon ifaçısı, onun neçə-neçə qızıl fondda ifaları var. Biz mən söz verirəm ki, Murad qardaşımıza ki, bəli, tamaşaçılarımıza, Səlyan cəmatına, Muğan elinə mən söz verirəm ki, bax efir qarşısında növbəti verilişlərimizin birin biz Səlyanda Səxavət müəllimin yaradıcılığına həsr eləyəcəyik. Səxavət müəllimi tamaşaçılarımıza təqdim eləyəcəyik ki, bəli, belə bir sənətkarımız var. Qoy bizim müğənnilərimiz, bizim gənc istedadlı müğənnilərimiz görsünlər ki, belə sənətkarlarımız olub.
Əşrəf müəllim, mən hər verilişimizdə mən çalışıram ki, dönə-dönə gənc müğənnilərimizə deyim ki, biz kalifeylərdən öyrənməliyik. Biz oxuyanda elə şairlərin sözlərini oxumalıyıq ki, biz Zəlimxandan oxumalıyıq, biz Səməd Vurğundan oxumalıyıq, biz Əlağa Vahiddən, Nizamidən, Füzulidən oxumalıyıq ki, onları biz yaşatmalıyıq. Azərbaycan xalqının nümayəndələri kimi, bəli, mən bu verilişin aparıcısı kimi fəxr edirəm ki, mən axşama doğru verilişində dahi sənətkarlarımızdan danışıram. Mən bu ideya üçün bir daha mən Samir qardaşıma dərin təşəkkürümü bildirirəm və ona deyirəm, çox sağ ol, Allah razı olsun ki, bu ideyanı bizə təqdim etdiniz və Firdosi müəllimlə də çalışırıq ki, çiyin-çiyinə bu verilişi idarə eləyək, bu verilişi gözəl çəkək, tamaşaçılarımıza təqdim eləyək. Elə bu anda istərdim ki, böyük məmnuniyyətlə Murad Səxavətoğlu'dan bir gözəl ifa tamaşaçılarımıza təqdim eləyək. Onu görəcəm, onu sevəcəm, onu görəcəm, onu sevəcəm, onu görəcəm, onu sevəcəm, onu sevəcəm, onu öyrənəcəm. Düşmüşəm yar sorağına, gözüm gözəli axtarır. Xəyalımda bir gözəl var, qəlbimin tacı hardadır? Düşmüşəm yar sorağına, gözüm gözəli axtarır. Xəyalımda bir gözəl var, qəlbimin tacı hardadır? Acını tapsam onu sevəcəm, könlümü zövqünü tapsam onu sevəcəm, qəlbimin tacını tapsam onu sevəcəm, könlümü zövqünü tapsam onu sevəcəm, onu görəcəm, onu sevəcəm, onu görəcəm, onu sevəcəm, onu görəcəm, onu sevəcəm, onu sevəcəm, onunla evlənəcəm. Ata yola, özüm özümə yar olan, bu könlümə həmdəm olan, qəlbimin tacı hardadır? Boy boyum ata yola, özüm özümə yar olan, bu könlümə həmdəm olan, qəlbimin tacı hardadır? Acını tapsam onu sevəcəm, könlümü zövqünü tapsam onu sevəcəm, qəlbimin tacını tapsam onu sevəcəm, könlümü zövqünü tapsam onu sevəcəm, onu görəcəm, onu sevəcəm, onu sevəcəm, evlənəcəm, onu görəcəm, onu sevəcəm, onu sevəcəm, onunla evlənəcəm. Sevgimə sadiq olan, eşkimə həmdəm olan, qazıqəm səsi olan, can alam yar sevəcəm. Sevgimə sadiq olan, eşkimə həmdəm olan, qazıqəm səsi olan, can alam yar sevəcəm. Qəlbimin tacını tapsam onu sevəcəm, könlümü sövgünü tapsam onu sevəcəm, qəlbimin tacını tapsam onu sevəcəm, könlümü zövqünü tapsam onu sevəcəm, onu görəcəm, onu sevəcəm, onu görəcəm, onu sevəcəm, onu görəcəm, onu sevəcəm, onu sevəcəm, onunla evlənəcəm, onu görəcəm, onu sevəcəm, onu görəcəm, onu sevəcəm, onu görəcəm, onu sevəcəm, sevəcəm, onunla evlənəcəm. Şanlar.
Doğrudan da ifanızdan hiss olunur ki, bəli, bu musiqiçi ailəsində yetişib Murad qardaşımız. Murad, mən biləni ilk səfərdir ki, birinci səfərdir ki, bizim axşama doğru verişində səsləndi bu mahnı. Yəni, xeyirli uğurlu olsun, belə deyərdim. Mən bıraxdım tamaşaçılarımızın öhdəsinə, tamaşaçılarımız özü qiymətin versin. İnşallah, yenə də deyirəm, xeyirli uğurlu olsun, amma onu deyim ki, dayanmaq lazım deyil. İşləmək lazımdır üzərimizdə, elə mən özümü də deyirəm, sizi də deyirəm və yenə də deyirəm, xeyirli uğurlu olsun. Şah məclisində fərman eləyən puldur, ya qədimdə, ya indidə dövran eləyən puldur. Bəli, bu şeirin müəllifi bizim ölməz şairimiz Məzahir Daşqınındır. Ancaq mən Elməddin qardaşıma dərin təşəkkürümü bildirirəm ki, Elməddin qardaşımız istədi ki, bu şeiri biz Əşrəf qardaşımızın ifasında axşama doğru da seygah üstündə səsləndirək. Axşama doğru ansamblının köməkliyi ilə, Firdosi müəllim başda olmaqla, axşama doğru ansamblı müşayiəti ilə elə sizin ifanızda təqdim eləyək tamaşaçılarımıza. Şah meclisinde ferman eyleyen puldur. Şah meclisinde ferman eyleyen puldur. Ya kadimde ya indi de devran eyleyen puldur. İnsanlığın zindan eyleyen puldur. Ya kadimde kardeşi kardeşe pul sebep olup el yan. Atanı evladına katil edin, gaddar eyleyen puldur. Zindan eyleyen
zindan eyleyen kuldur daşkın. Eyleme tekrar pul için yazılıp dastan. Daşkın eyleme tekrar pul için yazılıp dastan. Pul ile alabilmezsen hayat ile ne vicdan. Olay elimde cemi hürri alem. Şeytan kimi min gelmede kan eyleyen kuldur. Ya geldim de, ya indi de, devran eyle durdur. Aman, aman, aman. Sanda bülbül bana sanda yasemenle sanda bülbül bana sanda eşine gelmemeni hatırlayan sal beni eşine gelmemeni hatırlayan sal beni. Əşrəf müəllim, özünüzə məxsus ifa etdiniz. Sizə dərin təşəkkürümü bildirəm. Axşama doğru ansamblının bədi rəhbəri Firdosi müəllimə dərin təşəkkürümü bildirəm bu gözəl müşayiət üçün. İstərdim ki, elə bu anda ölməz şairimiz Məzahir Daşqının bir şiirin tamaşaçılarımıza təqdim edeyim. A dostlar, bilməzdim sevinç qəm nədir. Mən gəlib onları dünyada gördüm. Bəzən də sevincim ümmana dönüb, nazlı aşıqları ziyada gördüm. Bizi qarşıladı o günkü həyat. Kimiyə dərd verdi, kimiyə qanat. Seyrana çıxanın yedəyində at. Tələsən yolçunu piyada gördüm. Çoxları söylədi gəzmə yamaçla. Daşqın, vəfa umma hər qələm qaşda. Əməlli dostu doğma qardaşda. Sonsuz məhəbbəti anada gördüm. Bəli, dəyərli tamaşaçılarımız, bu unudulmaz şeir bizim dəyərli şairimiz, görkəmli şairimiz, Fatih şairlərimizdən deyərdim, Məzahir Daşqına məxsus idi. İstərdik ki, elə verişimizin bu anında dəyərli qardaşımız Murad Səxavətoğludan bir gözəl ifa sizlərə təqdim edək. Buyurun, izləyin. Sensiz bu dünyada
dünyada yaşamak çetindir. Sensiz bu dünyada, sensiz bu dünyada, sensiz bu dünyada yaşamak çetindir. Sensiz bu dünyada yaşamak çetindir. Sensiz bu dünyada, sensiz bu dünyada, sensiz bu dünyada yaşamak çetindir. Murad, sözüm sözdür. İnşallah ki, mən buradan Səxavət müəllimə salamlarımı çatdırıram. Demirəm bir həftəyə, iki həftəyə, yəni vaxt eləyib Səxavət müəllimin yaradıcılığından bir gözəl veriş hazırlayıb, tamaşaçılarımıza təqdim eləyəcəyik. Mən buradan bir daha salamlarımı çatdırıram. İlkin qardaşımıza, Nəsimi qardaşımıza salamlarımı çatdırıram. Və gözəl aranjimana görə, mən bir daha Nəsimi qardaşıma dərin təşəkkürümü bildirirəm. Bu mahnı İlkin Fərhadoğlunun ifasında xalqımıza təqdim olunmuşdu və xalqımız tərəfindən sevilmişdi. İnşallah ki, sizin də ifanızda xalqımız qəbul eləyər və sizə bir daha dərin təşəkkürümü bildirirəm. Çox sağ olun, bax, bu gözəl ifa üçün. Qəzər müəllim, mən də istəyərdim verilişimizin bu yekununda Məzahir Daşqının sözlərindən hazırladığımız mahnını tamaşaçılarımıza ərmağan edəsiz. Bəli, Firdosi müəllim, mən böyük məmnuniyyətlə ölməz şairimiz Məzahir Daşqının sözlərinə belə desək də, yəni bəstələdiyimiz mahnı tamaşaçılarımıza təqdim edərik. Tərtər elinin Xoruzlu kəndindən olan bizim milli qəhrəmanımız, Allah qəni-qəni rəhmət eləsin, şəhidimiz, vəzirin də adını mən istədim ki, o mahnıda görüm və vəzirin də adını o mahnıya salmışıq. Mən buradan bir daha dəyərli tamaşaçılarımız Məzahir Daşqının yaxınlarına başsağlığı verirəm. Onu da deyim ki, həyat daimi deyil. Həyata gələn getməlidir. Nə qədər üzüntülü də olsa, 1979-cu ilin oktyabrın 31-də Tərtərin Borsunlu kəndində Məzahir Daşqın dünyasını dəyişdi. Buradan yaxınlarına bir daha başsağlığı verirəm və onu da demək istəyirəm ki, dəyərli tamaşaçılarımız, bugün çalışdıq ki, az da olsa Məzahir Daşqın yaradıcılığına nəzər salaq. Mən bir daha dəyərli qonaqlarıma dərin təşəkkürümü bildirirəm. Əşrəf Zəngibasarı, Firdosi müəllim, Məmmətli,
Murad Səxavətoğlu. Çalışdığımız qədər çalışdıq ki, verişimiz sizlərin zövqünüzcə olsun. Verişimizi izlədiyiniz üçün, bizlərə dəyər verdiyiniz üçün bir daha sizlərə dərin təşəkkürümü bildirirəm. Həmişə olduğu kimi təşkilatı dəstəyimiz olan Enin Keyx Şirniyyat Evinin rəhbəri olan Qaməddin müəllimə çox sağ olun deyirəm. Məkanımız Müşfiqabad qəsəbəsi. Nömrələrimizdə gördüyünüz kimi, bax bu gözəl tortdan evlərinizdə ad günlərinə, toylarınıza, nişanlarınıza zəng açıb sifariş edə bilərsiniz. Çəkiliş məkanımız olan Nilüfər Şadlıq Sarayının rəhbərliyi şəxsən Həcə Tapdıq müəllimə dərin təşəkkürümü bildirirəm. Bəli, hörmətli tamaşaçılarımız, verişimizin yekununda demək istəyirəm ki, inşallah ki, gələn həftə görüşmək ümidi ilə sağollaşıram. Allah qismət eləsə, gələn həftədə görüşmək ümidi ilə sağ olun, gələn görüşlərə kimi.
bizimkidir, ev bizimki, söz bizimkidir. Taşkınam yazıram söz bizimkidir, taşkınam yazıram söz bizimkidir. Taşkınam yazıram söz bizimkidir, taşkınam yazıram söz bizimkidir.